Əslində müəllimlər də 26 illik ailə hakimiyyətindən ən çox zərər çəkənlərdəndir. Nəinki müəllimlər, hətta peşə olaraq müəllimlik də rejimin qurbanları arasındadır. Azərbaycan cəmiyyəti bütün zamanlarda müəllimə xüsusi hörmətlə yanaşıb. Müəllim hörmətli müraciət forması kimi cəmiyyətdə geniş yayılıb. Sovet dövrünün nöqsanları çox idi, ancaq həmin dövrdə müəllimin nüfuzu cəmiyyət üçün də, dövlət üçün də vacib idi. Əbülfəz Elçibəy cəmi bir illik hakimiyyəti dövründə müəllim peşəsinin nüfuzunu artırmaq üçün çox mühüm qərarlar verdi. Müəllimlərin əmək haqqı 3 dəfə artırıldı. Ali məktəblərdə rüşvət mexanizmi dağıtmaq üçün test üslu tətbiq olundu. Universitetlərə müxtariyyət verən mütərəqqi təhsil qanunu qəbul edildi. Müəllimlər siyasi sifarişlərdən tam azad olundu. Əliyevlərin ailə hakimiyyəti isə öz ömrünü saxta yollarla uzatmaq üçün müəllimləri faktiki qurban seçdi. Seçki saxtakarlığı əsasən müəllimlərə həvalə edildi. Bununla da müəllim peşəsinin nüfuzuna çox böyük zərbə dəydi. Məktəblilərə təkcə elm yox, həm də dürüstlük və mənəviyyat dərsi verməli olan müəllimlər rejim tərəfindən cəmiyyətə seçki saxtakarı kimi təqdim olundu. Ancaq obyektiv olub açıq danışaq. Əgər seçki saxtakarlığı müəllimlərə yox, başqa peşə sahiblərinə tapşırılsaydı, onlar həmin saxtakarlığı etməyəcəkdimi? Əlbəttə edəcəkdilər. Bir anlıq təsəvvür edək ki, rejim seçki komissiyalarında olub, seçkini saxtalaşdırmaq işini məsələn vergi müfəttişlərinə, səhiyyə işçilərinə, Daxili İşlər Nazirliyinə və başqa bir sahənin əməkdaşlarına tapşırsaydı, onlar saxtakarlıq etməkdən hamılıqla imtina edəcəkdilərmi? Təbii ki, yox. Bununla seçki saxtakarlığı edənlərə qətiyyən haqq qazandırmıram. Onlar hər fürsətdə qınanılmalıdır. Sadəcə onun altını cizmək istəyirəm ki, saxtakarlıqdan imtina ayrı-ayrı insanların vicdan və cəsarət məsələsidir, nəinki peşə məsələsi. Dəqiq bilirəm ki, hazırda minlərlə müəllim müxtəlif yollarla seçki saxtakarlığından imtina edir. Ancaq 10 minlərlə digər müəllim saxtakarlıqda iştirak etdiklərindən bu gözəl peşənin nüfuzuna xeyli zərər dəyib. Müəllim peşəsinin nüfuzu təkcə seçki saxtakarlığı vasitəsilə zədələnməyib. Rejim müəllimləri adekvat əmək haqqı ilə təmin etmədiyindən, onlar təkcə müəllimlikdən aldıqları əmək haqqı ilə dolana bilmirlər. Hətta rejim təmsilçiləri də müəllimləri dərsdən sonra məsələn bənnalıq etməyə çağırmışdı. Hazırda xeyli müəllim ailəsini dolandırmaq üçün peşəsini atıb. Müəllimlərin xeyli hissəsi dolanmaq üçün müəllimlikdən əlavə işlər də görürlər. Dərsdən sonra taksi sürəni, kənd təsərrüfatında əl əməyi ilə məşğul olanı və s. üsullarla ailəsini dolandıranlar da çoxdur. Ən hazırlıqlı müəllimlər isə dərsdən əlavə repetitor kimi fəaliyyət göstərirlər. Bu zəhmətkeş insanlar normalda müəllimlik etdiklərinə görə almalı olduqları əmək haqqını əldə etmək üçün az iki qat çalışmalı olurlar. Təhsil sahəsində rüşvət və müxtəlif bəhanələrlə pul yığmalar da müəllimlərin nüfuzuna ciddi zərbədir. Müəllimlər günündə bu barədə ətraflı danışmaq istəmirəm. Yalnız onu qeyd edim ki, bunun da səbəbi hakimiyyətin təbiətindədir. Heç kim güman etməsin ki, bu pul yığmalar ayrı-ayrı müəllimlərin, hətta məktəb direktorlarının öz fəaliyyətidir. Qətiyyən belə deyil. Bütün sahələrdə olduğu kimi təhsildəki rüşvət mexanizmi də dövlət siyasətidir. Ən yüksək səviyyədə sanksiyalaşdırılıb. Əziz müəllimlər, sizi peşə bayramınız münasibəti ilə ürəkdən təbrik edirəm. Qısa müddətdə olsa da mən də müəllim olmuşam. Özümü qismən də olsa sizinlə həmkar sayıram. Dövlət katibi olana qədər Bakı Dövlət Universitetinin hüquq fakültəsində 2 il dərs demişəm. Mənə müəllim deyərək xitab edən xeyli tələbələrim olub. Yeri gəlmişkən müəllim müraciəti forması da mənim üçün çox dəyərlidir. Sizi əmin etmək istəyirəm ki, ölkəmizdə demokratiyanın, xalq hakimiyyətinin bərqərar olmasından ən çox xeyir götürən təbəqələrdən biri müəllimlər olacaq. Müəllim adının nüfuzunu tam olaraq bərpa etmək, təhsili hər tərəfli inkişaf etdirmək xalq hakimiyyətinin əsas vəzifələrindən olacaq. Müəllimlərin əmək haqqı dərhal və ciddi şəkildə artırılacaq. Müəllimin dolanmaq üçün başqa işlərlə məşğul olmasına ehtiyac qalmayacaq. Təhsilin, o cümlədən uşaq bağçalarının, orta məktəblərin, universitetlərin maliyyələşməsi dövlətin prioritet vəzifəsi olacaq. Özünüzü rejimin gürovu saymayın. Biz sizin bir çox işlərinizə iradənizin ziddinə məcbur edildiyinizi bilirik. Demokratik dəyişiklik xalqımızın hər nümayəndəsi kimi sizi də qanundan kənar tapşırıq və təzyiqlərdən azad edəcək. Siz ailə hakimiyyətinin şəcərəsini şagird və tələbələrinizə təbliğ etmək məcburiyyətində qalmayacaqsınız. Ötkəm şəkildə dürüstlüyü, saxtakarlıqla mübarizəni, azadlığı təbliğ edəcəksiniz. Tənqid, təklif və iradlarınızı
iqtidara açıq şəkildə çatdıra biləcəksiniz. Seçki saxtakarlığına cəlb edilməyəcəksiniz. Seçiminizi özünüz edəcəksiniz. Azad, qanunlarla idarə olunan Azərbaycanda peşənizlə, yetirmələrinizin daha böyük nailiyyətləri ilə fəxr edərək yaşamağı sizə arzu edirəm.